Rusiyanın Sankt-Peterburq şəhərinin Vitebski prospektindəki bir restoranda baş tutan toy mərasimində atışma olub. Yenyavaz Komsota istinadən xəbər verir ki, 31 yaşlı işsiz Elvar Əmiraslanov Moskvadan Sankt-Peterburqa dostları ilə ziyafətə gəlib. Ziyafət zamanı əslən Azərbaycanlı olan Əmiraslanovla 26 yaşlı yerli sakin Vüqar Namazəliyev arasında mübahisə yaşanıb. Daha sonra yaşanan mübahisə əsnasında Elvar Groza 01 silahı ilə Vüqara 5 dəfə atəş açıb. Namazəliyevi xəstəxanaya aparsalar da, o yolda dünyasını dəyişib. Əmiraslanov saxlanılıb. Faktla bağlı qətl maddəsi ilə cinayət işi başlanıb.